Hərbi Qənimətlər Parkı Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpası uğrunda 27 sentyabr, 10 noyabr 2020-ci il tarixlərində 44 gün davam edən vətən müharibəsi zamanı müzəffər Azərbaycan ordusunun işğalçı Ermənistanı döyüş meydanında məğlub etməsi nəticəsində düşməndən ələ keçirdiyi hərbi qənimətlərin bir qisminin və Ermənistan ordusunun tərəfindən qurulmuş müdafiə sədlərinin nümayiş olunması məqsədini daşıyır. Azərbaycanın Bakı şəhərində yerləşən park, Park Dəniz Kənarı Milli Parkında yerləşir. Azərbaycan Silahlı Qüvvələrinin 2-ci Qarabağ müharibəsində qazandığı qələbəyə həsr olunub. Parkda Ermənistan Silahlı Qüvvələri məxsus olduğu bildirilən Rusiya istehsallı tank, qrad qurğuları, top və digər müharibə texnikası nümayiş etdirilir. Parkda müharibədə həlak olan yüzlərlə erməni əsgərinin dəbilqələri və Ermənistan silahlı qüvvələri qoşunlarının mum manekenləri nümayiş etdirilir. Vətən savaşında tarix yazan Azərbaycan əsgərinin qələbəsi ilə tanış olmaq üçün 3 noyabr 2021-ci il tarixində Sabayar rayon mərkəzləşdirilmiş kitabxana sisteminin mərkəzi kitabxanasının kollektivi Hərbi Qənimətlər Parkına ekskursiya təşkil edib. Park Azərbaycan Silahlı Qüvvələrinin 2-ci Qarabağ müharibəsində qazandığı qələbəyə həsr olunub. Parkda gəzinti zamanı qənimət kimi əldə olunmuş və Ermənistan Silahlı Qüvvələrinə məxsus olduğunu bildirilən Rusiya istehsallı tank, qrad qurğuları, top və digər müharibə texnikası cəbhə bölgəsində Azərbaycan Silahlı Qüvvələri bölmələrinin dəf etdiyi mühəndis maneələr sisteminin düşmənin döyüş postu və əsgər kazarmasının bir nümunəsi ilə tanışlıq həyata keçirilib. Şanlı Azərbaycan ordusunun igid əsgəri ilə aparılan söhbət zamanı su qovuşan, talış kəndlərinə gedən istiqamətlərdə döyüşən qazinin cəbhə xatirələri dinlənilib.